Salam əziz 8-ci sinif şagirdləri. Bizim bugün sizinlə dərsimiz 17-ci dərs üç ölçülü qrafika olacaqdır. Uşaqlar, gəlin görək əvvəlcə bu üç ölçülü qrafika nə deməkdir, nə məqsədə qulluq edir, gəlin bunları öyrənək. Uşaqlar, yuxarıda bir sual vermişdir bizə. Bunlardan hansılar fəza fiqurlardır? Biz fəza fiqurlarını təbii ki, riyaziyyatda da keçmişik. Fəza fiqurlarına bu gördüyümüz həcmli fiqurlar daxildir. Yəni, piramida və yaxud da ki, deməli, sfera və s. Konus və s. Bunlar fəza fiqurları hesab olunur. Uşaqlar, bəs bu fiqurlardan biz hansıları paint grafik redaktorunda çəkmək mümkündür? Yəni, bunlardan ən rahat paint proqramında çəkiləsi olanlar bunlardır. Yəni, üç bucaqdır, kvadratdır. Yəni, həcmi olmayan, yəni həcmsiz fiqurlardır ki, bunları biz paint proqramında rahatlıqla çəkə bilirik. Deməli, uşaqlar, kompüterdə müstəvi görüntülər və onların yaradılması texnologiyası iki ölçülü qrafika adlanır. Yəni, hansı ki biz paint proqramında iki ölçülü qrafiklərlə işləyirdik. Yəni, orada çox bucaqlılar, üç bucaqlar, kvadratlar, düz xətlər, əyri xətlər və s. vasitəsilə biz müxtəlif fiqurlar, müxtəlif şəkillər yarada bilərdik və bu da 2D qrafikası ilə alınırdı. Bəs yaxşı uşaqlar, həcmli qrafik obyektlər və onların yaradılma texnologiyası nədir? Təbii ki, üç ölçülü qrafika, yəqin ki, siz 3D şəkillər, 3D ölçülü, 3D həcmli şəkillərlə tanış olmuşsunuz. Baxın, bu həmən deməli, qrafikadır ki, üç ölçülü qrafikanı öyrənmək üçün biz, demək olar ki, üç ölçülü qrafikanın ən sadə versiyası olan SketchUp proqramı ilə, Google SketchUp proqramı ilə bugün tanış olacaq. Uşaqlar, Google SketchUp proqramının həm pullu, həm də pulsuz versiyası vardır. Sistemin pullu versiyası SketchUp Pro adlanır ki, hansı ki, bunun biz işlətməkdən ötürü mütləq pul keçirtməliyik. Ancaq həmən proqram bizim üçün pulsuz versiyanı da əl çatan etmişdir. Yəni, biz proqramın hər bir yeni çıxan proqramı pullu olur. Digər köhnəlmiş versiyaları isə artıq pulsuz olaraq bizlərin istifadəsinə qoyulur, verilir. Uşaqlar, gəlin Google SketchUp proqramının pəncərəsi ilə tanış olaq. Görək, Google SketchUp proqram pəncərəsi nələrdən təşkil olunur? Baxın, bu proqram pəncərəsi digər proqramların pəncərələrindən kifayət qədər fərqlənir. Yəni, digər proqramların iş sahəsi biz adətən öyrənmişik ki, ağ lövhə olur iş sahəsi. Yəni, burada isə tamamilə başqa bir iş sahəsi mövcuddur. Burada koordinat oxları vardır və ortada da koordinat oxlarının mərkəzində də insan fiquru vardır ki və bu insan fiquruna uyğun olaraq biz həm koordinatlar vasitəsilə həm də bu insan fiqurunun dayandığı yerə nəzərən biz şəkillərimizi düzgün çəkməyi öyrənirik. Uşaqlar, gəlin biz Google SketchUp proqramını kompüterdə açaq, yəni işlədək. Qeyd edim ki, Google SketchUp proqramı deməli, yəni proqramlaşdırma Google SketchUp proqramı belə deyək, kompüterin standart proqramı olmadığı üçün biz onu xaricdən yükləməliyik. Bunun üçün siz informatika az saytına müraciət edə bilərsiniz. Siz orada həmin proqramı yükləyib istifadə edə bilərsiniz. Baxın, proqramın simgəsinə vurduğum zaman bir dəfəlik proqrama daxil olmur. Yəni, bizim üçün əvvəlcə göstərişlər verir. Hansı ki, bu göstərişləri vacib olan yəni, alətlərdir ki, bu alətlərlə bizim tanış olmağımızı istəyir. Daha sonra isə burada Начать использование SketchUp vurduqdan sonra biz proqramın açılmasını gözləyirik. Bəli, proqram açıldı. Gördüyünüz kimi uşaqlar, bayaq kitabınızdakı olan yəni, eyni pəncərədir burada. Bugün biz uşaqlar proqram pəncərəsi ilə əvvəlcə tanış olaq. Əlbəttə ki, proqram pəncərəsi digər bütün proqramlarda olduğu kimi başlıq zolağından, menyu zolağından, alətlər zolağından, modelləşdirmə pəncərəsindən və vəziyyət zolağından təşkil olunmuşdur.
Uşaqlar, biz modelləşdirmə pənzərəsi nəyə görə deyirik? Çünki biz burada modellər qururuq və bu proqram bizim işimizə nəyə görə yarayır? Biz burada müxtəlif mühəndis deməli, işlərini görə bilərik. Yəni, hər hansı bir obyektin qurulmasında, restoranların, kafelərin, evlərin, hətta maşınların qurulmasında öz fantaziyamıza uyğun bu proqram bizim çox köməyimizə çatır. Gəlin, indi bu proqramın hələ ki ilkin deməli alətləri ilə tanış olaq. Görək bu proqramda başqa nələr vardır. Biz modelləşdirmə pəncərəsi ilə, yəni menyu zolağı, alətlər zolağı, status zolağı ilə tanış olduq. Gəlin görək biz bu proqramda başqa nələri öyrənə bilərik. Aha. Növbəti səhifəyə keçirik. Dərsliyimizin növbəti səhifəsinə keçirik. Burada uşaqlar bizim üçün deməli yeni bir alətlər vardır ki, biz bu alətləri ilk dəfə görürük. Hansı ki, bu proqram vasitəsilə görməyə başlayırıq. Hansılardır bunlar? Bunlar orbit, bunlar pan və digəri isə Orbit Pan, digərləri isə Zoom və Zoom Extensdir. Yəni, Orbit Pan, Zoom və Zoom Extens. Biz gəlin bunları yaxından tanış olaq. Əlbəttə ki, biz əvvəlcə Orbit haqqında danışaq görək. Orbit nə deməkdir? Uşaqlar, Orbit kompüterin ixtiyarı Orbit üzrə, yəni obyektin kameranın ixtiyar orbit üzrə hərəkət etdirməyə imkan verir. Bunu da nəyin vasitəsilə edirik? Biz orbit alətini götürdükdən sonra sadəcə sürükləmək vasitəsilə, yəni biz mausumuzu sürükləmək vasitəsilə bunu həll edə bilərik. Bunun üçün də burada bir alqoritm verilmişdir. Təbii ki, siçanla işləyərkən sürükləmək belə həyata keçirilir. Siçanın göstəricisi obyektin üzərinə yerləşdirilir. Siçanın sol düyməsini basıb saxlamaqla obyekt yeni mövqeyə dartılıb aparılır. Sonra isə siçanın düyməsi buraxılır. Baxın, bunun vasitəsilə biz həmin bu orbit alətindən istifadə edə bilirik. Pan isə uşaqlar adından da göründüyü kimi kameranın panoramalı yer dəyişməsini təmin edir. Bunu indi mən sizə göstərəcəm. Digəri isə zoom. Təbii ki, zoom aləti ilə biz əvvəlki dərslərimizdən də tanış olmuşuq. Yəni, əvvəlki keçdiyimiz proqramlarda da tanış olmuşuq ki, hansı ki bunlar yaxınlaşdırıb uzaqlaşdırmaq üçündür. Yəni, bu ox vasitəsilə biz həm obyektimizi özümüzə tərəf yaxınlaşdıra bilərik, həm də uzaqlaşdıra bilərik. Zoom extensi isə kameranı elə yerləşdirir ki, modellər ekranı tam tutur. Yəni, model deyəndə bizim əgər deməli, modelləşdirmə pəncərəmizdə insan şəkli vardırsa, bu obyekt adlanır. Yəni, bu standart obyektdir. Ancaq biz ora əlavə obyektlər də gətirə bilərik. Məsələn, məsələn düz bucaqlı çəkərik, bir məsələn, dairə çəkərik və s. Bunlar da obyekt sayılır. Bu zaman həmən obyektlər də ekranı tam tutacaqdır. Gəlin, indi bunları proqramda tanış olaq bunlarla. Görək, proqramda həmən alətlər necə istifadə olunur. Daxil oldu proqramımıza. Uşaqlar, baxın, hansı alətlərdən gedir. Baxın, burada 4 alət vardır. Orbit, panorama, yəni pan, zoom, yəni yaxınlaşdırıb uzaqlaşdıran, bu da zoom extent, yəni ekranı tam tutan fikir versəniz, bu da lupa işarəsi kimi də ancaq qıraqlarında yəni işarələri vardır, yəni bu işarədən onu fərqləndirir. Uşaqlar, orbit nə deməkdir? Orbitin üzərinə biz bir dəfə vurduğumuz zaman biz kameranı istədiyimiz formada, mausun sol düyməsi ilə istədiyimiz formada fikir versəniz, burada adam şəkli vardır, yəni insan şəkli vardır. Biz həmən insana nəzərən biz kameranın necə oynadığını görə bilərik. Bu oldu bizim orbit üzrə hərəkətimiz. Bu panoramalı rejimdir. Panoramalı rejim isə bu formada kameranı, yəni belə deyək,
obyektin özünün yerini dəyişir. Yəni kamerada obyektin özünün panoramasını dəyişir, yəni yerini dəyişir. Zoom isə zoom bizim həm yaxınlaşdıran, həm uzaqlaşdıran alətimizdir. Yəni biz zoom vasitəsilə həm obyektlərimizi yaxınlaşdıra bilirik, həm də uzaqlaşdıra bilirik. Bu isə ekranı tam tutan yəni zoom extensdir. Ekranı tam tutur. Yəni obyektimiz ekranı tam tutur. Hazırda bizim obyektimiz yalnız bir nəfər bu qadındır. Qadın obyektidir. Ona görə də bizim yalnız bu obyektimizi yaxınlaşdıra bildi. Yəni ekranı tam tutdu. Uşaqlar gəlin indi dərsliyimizdə olan digər hissələrlə tanış olaq. Uşaqlar, biz qrafik redaktorda rəsm əməliyyatları aparan zaman qrafik primitivlərdən istifadə etmişik. Bunlar hansılar idi? Bayaq dediyim kimi, biz Paint proqramında üç bucaqlar, çox bucaqlılar, dairələr, düz xətlər, əyri xətlər və s. istifadə edə bilmişik. Bəs yaxşı, bunlardan biz Google SketchUp proqramında da istifadə edə bilərikmi? Bəli, təbii ki, edə bilərik. Ancaq yalnız 4 qrafik primitiv vardır Google SketchUp proqramında. Bunlardan line, yəni xətt çəkmək, rectangle, yəni düz bucaq, 4 bucaqlı çəkmək, circle, yəni dairə çəkmək və arc, yəni qövs çəkmək. Bunlar vasitəsilə biz şəkillərimizi yarada bilirik. Gəlin indi bu fiqurlarla yenidən biz tanış olaq. Əvvəlcə burada addım 2 vardır. Gəlin görək bizdən nə gözləyir. Rectangle və circle düymələri ilə iş. Yəni rectangle düz bucaqlı və dairə alətləri ilə biz deməli şəkillər çəkək. Yəni görək həmin dairəni və düz bucaqlını biz proqramda necə çəkə bilərik. Baxın söhbət uşaqlar burdakı qrafik primitivlərdən gedir. Deməli, burada rus dilində olduğu üçün proqram, mən bunları liniya rus dilində, yəni line, xət, rectangle, düz bucaqlı, dairə, circle və bu da arc, yəni qövsdür. Uşaqlar, əvvəlcə gəlin rectangle, yəni bizə burada verilib ki, yəni həm dairə, həm də düz bucaqlı çəkin proqramda. Gəlin görək düz bucaqlını necə çəkirik. Baxın düz bucaqlının üzərinə bir dəfə vururam və fikir versəniz alətim həm qələm, həm də yanında düz bucaqlı işarəsini göstərdi. Yəni mən artıq düz bucaqlı çəkə bilərəm. Mən düz bucaqlı çəkmək üçün belə bir formada düz bucaqlımı çəkdim. Uşaqlar düz bucaqlıma baxmaq üçün bucaqlıma baxmaq üçün nə etməliyəm uşaqlar? Əlbəttə ki, orbitimə gəlməliyəm və görüm mən düz bucaqlımı necə çəkmişəm. Baxın, orbitimin üzərinə gəldiyim zaman mən fikir versəniz görürəm ki, mənim düz bucaqlım tam koordinat xəttinin üzərində çəkilib. Mən bunu silə bilərəm. Silirəm və koordinat xəttinin üzərində yox, koordinat xəttinin kənar hissəsində, yəni elə çəkirəm ki, koordinat xətti orada görsənməsin. Bu zaman artıq mənim kvadratım düzgün, düz bucaqlım düzgün alındı. Daha sonra uşaqlar, baxın burada circle, yəni dairə aləti vardır. Dairə alətinin üzərinə bir dəfə vurduğum zaman, fikir versəniz, mənim qələmim dairə şəklini, həm qələmim, həm də dairə formasında bir fiqur yarandı, yəni alət yarandı. Yəni bu mənə bildirir ki, burada dairə çəkə bilərsən. Mən dairəni də elə burada çəkmək istəyirəm. Burada çəkdikdən sonra artıq dairəm də hazırdır. Gəlib istəsəm mən buna orbit vasitəsilə də baxa bilərəm. Orbit vasitəsilə mən onu, yəni kameramı istədiyim qədər döndərib baxa bilərəm. Bu formada. Daha sonra panorama vasitəsilə də baxa bilərəm. Baxın, obyektimi götürürəm və obyektimi ekranın hər tərəfində dəyişib baxa bilirəm, yəni panoramasını seçə bilirəm.
və yaxud da yaxınlaşdıra bilirəm, uzaqlaşdıra bilirəm. Uzaqlaşdırıram və yaxınlaşdırıram. Daha sonra isə ekranı tam tutur. Baxın, obyektim olduğu üçün ekranımda, yəni bunun üzərinə vuran kimi ekranımı obyekt tam olaraq tutdu. Bu belə uşaqlar. Bəs qövs nədir? Gəlin qövsün üzərinə bir dəfə vuraq. Görək, qövs, yəni arx aləti nədir? Fikir versəniz, mən arx alətini götürən zaman yenə də qələmim yarandı. Ancaq yanında həmən bu işarə, yəni arx işarəsi oldu. Yəni artıq mən buradan belə deyək, qövs yarada bilərəm. Mən belə bir qövs yaratmaq istəyirəm uşaqlar. Fikir versəniz, qövsü yaratdıqdan sonra mən qövsümüzü götürürük. Baxın, bu formada qövsümü qoydum bura və bunu çəkirəm. Necə ki, Paint proqramında biz əyri xətt çəkirdik, qövsü də bu formada edə bilərik. Burada bir qövs yaratdım. Gəlin, qövsdən kənar hissələri kəsək ki, qövsümüzün nə olduğu bizə aydın olsun. Eyni qövsü mən bu birisi tərəfdə də yarada bilərəm. Baxın, fikir versəniz. Burada da yarada bilərəm. Belə yaratmalıyıq ki, orada necə ki Paint proqramında boşluq qaldığı zaman işiniz alınmırdı. Burada da elədir. Qovsunu yaratdım. Daha sonra yenidən pozan alətinə gəlirəm və qovslərini, kənar hissələrini silirəm və belə bir fiqur yarada bilirəm. Daha sonra burada qələm aləti vardır. Təbii ki, bu qələm aləti vasitəsilə də biz yalnız xətlər çəkə bilərik. Və uşaqlar, xətlər çəkə bilirik. Məsələn, çəkdikdən sonra biz, məsəl üçün, çəkdiyimiz hər hansı bir yeri əgər xoşumuza gəlmirsə fiqurumuzun və yaxud da ki, baxın, fikir verin, buradan da belə bir fiqur çəkə bilərəm, xət çəkə bilərəm. Fikir versəniz, mən həmən o dairəyə, yəni ayırdığım yeri silə bilərəm və belə bir fiqur yarada bilərəm. Yəni, uşaqlar, 4 alət vardır. Xətt aləti, düzbucaqlı, dairə və arx aləti. Bunlar vasitəsilə biz burada müxtəlif fiqurlar yarada bilərik. Növbəti dərsimizdə bunlarla bağlı daha ətraflı öyrənəcəyik. Evə, deməli, dərsimizin sonudur uşaqlar, yəni burada deyiləsi bir şey qalmadı. Dərsi öyrəndiklərinizi yoxlayın, tapışıqları evə vermək və Google SketchUp proqramını öyrənib kompüterdə işləmək. Yəni, keçdiyimiz alətlərlə, hansı ki biz bugün 4 primitiv haqqında və 4 alət haqqında öyrəndik ki, nəyə lazımdır həmin alətlər. Bu alətlər haqqında deməli, öyrənmək, yaxından Google SketchUp proqramında tanış olmaq. Sağ olun, uğurlar.